Gəncədə olmaq fantastikdir. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyin rəhbəri Malena Mart belə deyib. Diplomatlar Avropanın Gəncə paytaxtına İttifaqla Azərbaycan arasında münasibətlərin 25 illiyi münasibəti ilə təşkil edilən tur çərçivəsində gəliblər. 4 səfir, 5 ölkənin Azərbaycandakı diplomatı, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbərinin başçılıq etdiyi nümayəndə heyəti Gəncədə şəhər rəhbərliyi səviyyəsində müzakirələrə qatılıb. İttifaqla Azərbaycan arasındakı münasibətlər, eləcə də ittifaqa daxil olan ölkələrlə ikitərəfli əlaqələr fonunda regionlarla tanışlıq söhbət əsnasında götür-qoy edilib. 4000 illik tarixi olan Avropanın gənclər paytaxtı Gəncə ilə qarşılıqlı fəaliyyət üzərində xüsusi dayanılıb. Bu şəhərdə olmağımızdan çox məmnunuq. Tədbirlər çərçivəsində çalışacağıq ki, Avropa İttifaqına üzv ölkələrin mədəniyyətlərini təbliğ edək və eyni zamanda Azərbaycan mədəniyyətindən bəhrənək. Onu da qeyd edim ki, bizim əməkdaşlığımız çərçivəsində kənd təsərrüfatı və peşə təhsili müstəvisində də davam etdiriləcək. Ümumiyyətlə, təhsilin tərbiyə ocaqlarında formalaşması fikrinin üzərində isə 31 nömrəli körpələr evi uşaq bağçasının əsaslı təmirdən sonra istifadəyə verilməsi zamanı xüsusi dayanıldı. 26 nəfərin çalışdığı 12 qrupda 240 uşağın tərbiyə olunduğu məktəbə qədər müəssisədə müasir tələblər formasında tədrisin aparılması üçün yaradılan imkanlar Gəncənin qonağı olan diplomatlarda da məmnunluq yaradıb. Necə ki, onlar əkdikləri 25 çinar ağacı ilə şəhər ekologiyasına töhfə verməklə məmnuniyyət doğurub. Avropa Gənclər Paytaxtı 2016 parkında əkilən ağaçlar Azərbaycan-Avropa İttifaqı əməkdaşlığının simvolik müddətinin əksi olub. Zülfiyyə Telman qızı, Elgün Soğlu, Gəncə.